Biz bugünkü buraxılışımıza ölkəmizin Aran Qarabağ bölgəsinin xəbərləri ilə başlayırıq. Bu xəbərləri Yevlaxda yerləşən LTV-nin studiyasından həmkarım Elmir Həsənovun təqdimatında izləyəcəyik. Hər vaxtınız xeyir olsun Elmir. Hər vaxtınız xeyir olsun Zürfiyə. Elmir, Bərdə rayonunun 4, Sabirabadın 2 kəndinə təbii qaz verilib. Belə bir xəbəriniz var. Sözü gedən kəndlər rayonların hansı kəndləridir? Düz qeyd etdi Zürfiyə, Bərdə rayonunun 4 kəndinə bugün mavi yanacaq verilib. Bu kəndlər Bərdənin Qullar, Çələblər, Böyük Göyüşlü və Bala Göyüşlü kəndləridir. Ümumilikdə Bərdənin hər 4 kəndinin 500-dən artıq abonenti mavi yanacaqdan bundan sonra istifadə edə biləcəklər. Sabirabadın isə yeni qazlaşdırılan kəndləri Çovlar və Qəzəli kəndləridir. Burada da qaz xətləri bir pilləli sistem əsasında çəkilib, məhəllə daxili xətlər yenidən qurulub, eyni zamanda mənzillərə fərdi sağazlar quraşdırılıb. Sabirabadın hər iki kəndinin isə 646 abonenti bugündən sonra mavi yanacaqdan fasiləsiz yararlana biləcəklər. Bu barədə daha ətraflı məlumatları Zülfiyə ilə bir qədər sonra buraxılışımızda təqdim edəcəm. Əliyəsə, buyurun Elmir, söz sizində, təqdim edin xəbərlərinizi. İndi isə Aran Qarabağ bölgəsindən hazırladığımız xəbərlərimizi təqdim edirəm. İqtisadiyyat və Sənaye Nazirliyinin Sahibkarlığa Kömək Milli Fondu tərəfindən sahibkarlığın güzəşli kreditləşdirilməsi məsələsinə dair növbəti İşgüzar Forum bugün Ucar rayonunun Qazqumlaq kəndində keçirilib. İşgüzar Forum çərçivəsində Ucar və ətraf rayonlardan olan 69 sahibkara 1,9 milyon manat güzəşli kredit verilib. Verilən kreditlər əsasən heyvandarlıq, tərəvəzçilik, taxılçılıq və digər sahələrin inkişafına yönəldiləcək. Xatırladaq ki, ümumilikdə indiyədək Aran İqtisadi rayonunda fəaliyyət göstərən sahibkarlıq subyektlərinin 10.600-dən çox investisiya layihəsinin maliyyələşdirilməsinə 431 milyon manat güzəşli kredit verilib. İndi isə bir qədər öncə təqdim etdiyimiz anonsumuzu daha ətraflı çatdıram diqqətinizə. Belə ki, Bərdə rayonunun daha 4 kəndinə təbii qaz verilib. Kəndlərə mavi yanacağın verilməsi münasibəti ilə rayonun Qullar kəndində tədbir keçirilib. Mərasimdə yaşayış məntəqələrinin qazlaşdırılması istiqamətində görülən işlərdən danışılıb. Bildirilib ki, 124 abonenti olan Qullar kəndinin qazlaşdırılması zamanı işlər bir pilləli sistem əsasında aparılıb. Burada uzunluğu 3176 metr müxtəlif diametrli polietilen və uzunluğu 8307 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 124 ədəd qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Daha sonra kəndə təbii qazın verilişini nümayiş etdirən rəmzi məşəl alovlandırılıb. Bildirək ki, paralel olaraq rayonun Çələblər kəndində 174, Bala Göyüşlü kəndində 74, Böyük Göyüşlü kəndində isə 241 abonentə mavi yanacağın verilməsi başa çatdırılıb. Bununla da Bərdə rayonunda qazlaşdırılan kəndlərin sayı 74-ə çatdırılıb. Sabirabad rayonunun isə daha iki kəndinə, Çovlar və Qəzəli kəndlərinə təbii qaz verilib. Bununla da rayonda qazlaşdırılan kəndlərin sayı 22-yə çatıb. Kəndlərə təbii qazın verilməsi münasibəti ilə keçirilən mərasimdə bildirilib ki, 472 abonenti olan Çovlar kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 2874 metr müxtəlif diametrli polietilen və ümumi uzunluğu 47522 metr müxtəlif diametrli metal borularla daşıb. Daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. 646 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Rəmzi məşəl alovlandırıldıqdan sonra yaşayış evlərinə mavi yanacağın verilməsinə baxış keçirilib. Bildirək ki, rayonun daha 8 kəndinə təbii qazın verilməsi istiqamətində işlər yekunlaşmaq üzrədir. Yaxın günlərdə həmin kəndlərdə də təbii qazla təmin olunacaq. Xəbərlərimiz davam edir. Son zamanlar ölkə ərazisində müşahidə edilən anomal istilər günvurma hallarını qaçılmaz edir. Bəs görəsən, havaların daha çox isti keçdiyi Mərkəzi Aran bölgəsinin sakinləri qızmar günün şüalarından necə qorunurlar? Ətraflı növbəti sujetdə. Gün havalar çox isti keçir. Günə qarşı da allergiyam var. Ona görə istifadə edirəm. Çətirdim. Çətir insana həmişə, həmişə lazımdır. Çətir o adam... Uşaq da onu istifadə edir yayın günlə, biləcə də istifadə olunur.
Yay aylarında Aran rayonlarında çətirlə gəzən insanlara çox rast gəlinir. Elə həkimlər də qızmar günəş altına çıxdıqda çətirdən və müxtəlif baş örtüklərindən istifadə etməyi tövsiyə edirlər. Gün vurmadan qorunmaq üçün yaxşı olar ki, günəş şüasının altında çox gəzməsinlər. Tarlada, ondan sonra çimərliklərdə çox olmasınlar. Bundan başqa başlarına ağ örtük bağlasınlar və yaxud həsir çətirlərdən istifadə eləsinlər. Bildirək ki, gün vurma halı günəş şüalarının uzun müddət insan orqanizminə təsiri nəticəsində baş verir. Bu zaman insanlarda zəiflik, ürək bulanma, baş ağrısı və gicəllənməsi, nəbzin yüksəlməsi, üzdə qızartılar, bəzən də bədən temperaturunun yüksəlməsi müşahidə olunur. Buna görə də həkimlər günün müəyyən saatlarında bayra çıxmamağı və fiziki işlə məşğul olmamağı məsləhət görürlər. 12 ilə 4-5 arası ən pik vaxtı yaxşı olar ki, demək, açıq havada, günün altında işləməsinlər, xüsusilə fiziki əməklə məşğul olanlar. Bəzi hallarda bizə görsən artıq lap ağır dərəcədə müraciət edirlər. Gedirik ki, xəstə artıq koma halına düşür, bayılmaya düşür. Qeyd edək ki, bugünədək gün vurma ilə bağlı Yevlax təcili və təxirə salınmaz tibbi yardım stansiyasına 7 nəfər müraciət edib. Mingəçevirdə isə bu göstərici 4-dür. Elnar İbrahimova, Nərmin İbrahimova, Şaban Cəfərov, Faik Kərimov, Yevlax, Mingəçevir. Bir müddət öncə Bərdə rayonunun Həsənqaya kəndi ərazisində qədim əşyaların tapılması barədə məlumat vermişdik. Material Region TV-nin efirində yayımlandıqdan sonra müvafiq qurumların diqqətini cəlb edib. Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları ərazidə olublar. Bərdə rayonunun Həsənqaya kəndi ərazisində həyatyanı sahədən təsadüfən eradan əvvəl 2-ci minilliyin sonu, 1-ci minilliyin əvvəllərinə aid maddi mədəniyyət qalıqları aşkar edilib. Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları ərazidə olublar. Bərdə Arxeoloji Ekspedisiyanın rəhbəri Arif Məmmədovun sözlərinə görə, tapılan maddi mədəniyyət qalıqları Bərdənin tarixinin öyrənilməsi baxımından əhəmiyyətlidir. Bərdədə apardığımız arxeoloji qazıntılar zamanı istər Kür-Araz mədəniyyəti, istər Xocalı-Gədəbəy mədəniyyəti dövrünə aid olan müəyyən tapıntılar əldə edilmişdi. Ancaq belə böyük bir nekropol Bərdə rayon ərazisində tapılmamışdı. Məhz Bərdə rayon ərazisində Xocalı-Gədəbəy mədəniyyəti dövrünə aid olan belə bir möhtəşəm nekropolun tapılması bu boşluğun aradan qaldırılmasına imkan verir. Aşkar olunan ondan artıq xırda və orta ölçülü qablar, təsərrüfat küpləri və xeyli miqdarda bəzək əşyalarından ibarət olan maddi mədəni tapıntılar rayon tarixi diyarşünaslıq muzeyinə verilib. Tapıntılar, eləcə də rayon ərazisində aparılan tədqiqatlar təsdiqləyir ki, Bərdənin yaşayış yeri kimi 7000 il, şəhər mədəniyyəti kimi 3000 ildən çox yaşı var. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Bərdə. İndi nalbəndlərə az hallarda təsadüf olunur. Atlarının ayaqlarını nallatmaq istəyənlər isə bəzən yaxşı sənətkarı kənd-kənd, oba-oba düşərək axtarmalı olurlar. Bərdənin 1-ci Qazaxlar kəndində yaşayan nalbənd Mirzəni isə tanıyanlar çoxdur. Bərdənin 1-ci Qazaxlar kəndinin sakini Mirzə Şirinov 18 ildir nalbəndlik edir. O deyir ki, bu iş ağır olduğundan onun arxasınca gedənlər azdır. Bir baş atı nallamaq üçün 25-30 dəqiqəsini sərf edən sənətkar gün ərzində 20 belə heyvana nal vura bilir. Sənətkar bildirir ki, atlara dəmir ayaqqabılar 2 yaşdan sonra geyindirilməlidir. Yük atlarından fərqli olaraq minik üçün nəzərdə tutulanların nallanmasına xüsusi ehtiyac var. Bu da onların daha çox hərəkətdə olması ilə əlaqədardır. Erkəklərdən fərqli olaraq madyanların ayaqlarına nal vurmaq daha asandır. Qabaq ayaqlara vurulan dəmir geyimlərin ölçüsü isə arxaya nisbətən bir az böyük olur. Sənətkar nalları Gəncədən alıb gətirir. Çivlər isə Türkiyə istehsalıdır. Nalbənd deyir ki, nalladıqdan sonra atı bir müddət çapmaq da olmaz. Bir küşün, yəni arxaya sürsələr, yavaş sürsələr, nal ayağına otsa daha radı. Azca ayaqqabı ayaqqabıdır. Məsələn 40 kilo mən ayaqqabı geyinim. Onu geyinəndə sizə ayağına küp olur. Amma bir 4-5 gün sonra görsən ki, ayağına rahat otur. Bu da onun kimi şeydir. Ayaqları əzilməkdən qoruyan nal atın hansı şəraitdə sürülməsindən asılı olaraq onun dırnağında müəyyən müddətdə davam gətirir. Belə malındamıza yəni gedib gələndə belə minləndə rahat 3 ayda gedir, 4 ayda gedir, 5 ayda gedir. Bunu sürülməyə dərəcəsinə bax.
Nalbənd deyir ki, indi atların sayı artdığından onun yanına gələnlər də çoxdur. Belə insanlar isə əsasən Yevlax, Bərdə, Tərtər və Göranboyun müxtəlif kəndlərinin sakinləridirlər. Şahin Qurbanzadə, Rəhman Əsədov, Şəban Cəfərov, Bərdə. Buraxılışımızı davam etdiririk. Mingəçevir Dövlət Dram Teatrında yeni tamaşa nümayiş olunub. Əli Əmirlinin piyesi əsasında hazırlanan tamaşanı tamaşaçılar maraqla izləyiblər. Mingəçevir Dövlət Dram Teatrında Əli Əmirlinin Xoşbəxt Gün piyesi əsasında hazırlanan İki Yetimin Taliyi adlı tamaşa səhnələşdirilib. Xalq artisti Vaqif Əsədovun quruluş verdiyi bu faciəvi əsər izləyicilər tərəfindən maraqla qarşılanıb. Tamaşada əməkdar artist Ella Yaqubova ilə yanaşı, Mingəçevir Dövlət Dram Teatrında çalışan yaşlı və orta nəslin tanınmış aktyor-aktrisa heyəti iştirak edib. Tamaşada bir ailənin keçmişdə etdikləri səhvlər səbəbindən gələcəkdə baş verə biləcək faciələr önə çəkilib. Bu, ailə məişət mövzusunda olan bir əsərdir. Bugün aktual səslənən bir əsərdir. Çünki ətrafımızda hər gün belə bir hadisələrlə biz rastlaşırıq. Tərbiyə əhəmiyyəti də odur ki, gənc qızlarımızın, gənc oğlanlarımızın əgər belə bir hadisələrə rastlaşırlarsa, açıq gözlə baxmaq, düşüncəli baxmaq lazımdır. Qeyd edək ki, bu tamaşa ilk dəfə olaraq Mingəçevir Dövlət Dram Teatrında tamaşaçılara təqdim edilib. Elnar İbrahimova, Elçin Baxşalızadə, Sənan Səlimov, Mingəçevir. Və sonda, Bakı 2015 birinci Avropa oyunlarında boks yarışlarında ölkəmizi təmsil edən Mingəçevirdən olan Pərviz Bağırov növbəti döyüşünü keçirib. 8-1 finalda Moldovalı Vasili Belus üzərində qələbə qazanan Bağırov bu dəfə Almaniyalı Abbas Brau ilə münasibətlərinə aydınlıq gətirib. Döyüşün startından təşəbbüsü ələ alan həmyerlimiz bunu sona dək davam etdirib. O, Braunu 3-0 hesabı ilə məğlub edib. Beləliklə, Mingəçevir boks məktəbinin yetirməsi yarım finala vəsiqə qazanıb və Bağırov bununla ən azı bürünc medalı özünə təmin edib. Boksumuz finala gedən yolda Böyük Britaniyalı Josh Kelly ilə üz-üzə gələcək. Qarşılaşma iyunun 26-sında saat 13:45-də start götürəcək. Əziz tamaşaçılar, Aran Qarabağ bölgəsində baş verən ən son hadisələrlə bağlı xəbərlərimizi təqdim etdik. Onda qeyd edim ki, bu və digər xəbərlərin daim yenilənən inkişafını isə El Televiziyasının rəsmi elektron ünvanı olan ltv.az saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Zülfiyə, buyurun, indi isə söz sizdədir. Biz də sizə təşəkkür edirik, Elmir. Elmir Həsənovun təqdimatında El Televiziyasının xəbərlərini izlədik.